Değerli Azerbaycanlar, aziz Diktator TV izleyicileri, yadınızda ise ben size təxminən 2-3 hafta önce böyle bir video paylaşmıştım. İsveçrənin en bahalı otellerinden, belki de Berin şəhərinin en bahalı oteli sayılan, bak bu gördüğünüz Beliva oteli hakkında ben İlham Əliyev bura gelmişti, öz quldur dəstəsində bura, hansı ki tədbirlər zamanı gəlirdi buranı. Üstü otel, altı restoran olan bu yeri bağlatdırırdı, milyonlar verib bağlatdırırdı. İndi isə bugün mən sizə nəyi tapıb göstərmişəm? İlham Əliyevin köhnə qədimi peşəsi olan tapsanız nədir bu? Əlbəttə ki, 90, bax mən sizə bir ipucu da verə bilərəm. 93-cü ildə Türkiyədə ton balıcıya götünü uduzmuş da, əlbəttə ki, söhbət burada kazinodan, qumardan gedir. Bugün isə İlham Əliyevin 2015-ci ildə İsveçrəyə səfəri zamanı, bax bu gördüyünüz kazinoda, həmin bu kazinoda 2015-ci ildə bu kazinoya gəldiyi zaman, bax İlham Əliyev, baxın, təsadüfü deyil, təsadüfü deyil, niyə görə otelin yanındakı oteli seçmək, oteli niyə görə bu oteli seçib, bax həmin bu kazinoya görə, görürsünüz mü, otelin seçib və kazino da onun yanındadır. 2015-ci ildə bu kazinoda İlham Əliyev 1,5 milyon dolar bu kazinoda pul ucub. Hansı ki Azərbaycan xalqının boğazından kəsilmiş bu pullar idi. İlham Əliyev həmin o kazino söhbəti, həmin o qumar söhbəti. Bax İlham Əliyev biz bilirik ki güclü qumarbazdır. Bax həmin bu kazinoda oteldə qalırmış. Hər dəfə bu oteli bağlatdırmış. Bax bu gördüyünüz bu kazinoda da Azərbaycan xalqına məxsus milyonları dağıdırmış. İndi siz qərar verin Azərbaycan xalqı. Bu şərəfsiz rədd eləyək yoxsa yox.